Bir çoxları üçün yeni il süfrəsinin əsas təmlarından hesab olunan Hind toyuğuna bayram ərəfəsində tələbat artıb. İnkubatorlarda deyil, fərdi təsərrüfatda yetişdirilməsi məhsulun qiymətinə də təsirini göstərir. Hind toyuğunun qaz və ördəyin hazırda bazarlardakı qiyməti görəsən əvvəlki dövrlərə nisbətdə neçədir? İzləyək. Bayramlarda Hind toyuğundan hazırlanan təamların süfrədə olması artıq bir növ ənənəyə çevrilib. Bəlkə də elə bu səbəbdəndir ki, bazarlarda qaz və ördəyə nisbətən bu quş ətinə tələbat daha çoxdur. Yeni il ərəfəsi bazara üst tutan insanlar əsasən Hind toyuğu almağa gəlirlər. Onların içərisində erkək və yaxud da fərə seçimi edənlər var. Bu il keçənlər baxanda qiymətlərdə də nisbətən artım müşahidə edilir. Hazırda Hind toyuğunun ətinin 1 kiloqramı 15-18 manata, diri halda isə çəkisi nəzərə alınmaqla 50-60 manata satılır. Ən çox hündüşkəyə meyilli çoxdur, məsələn, beçəyə meyilli çoxdur. Hündüşkədəki bir 3-4 gümrünə qabaq bir 13 manat idi, kilo ilə da burada. İndi 15 manatdır, kilo 15 manatdır. Belə kəndli də ona mutludur da, yəni neyləsin. Satıcılar deyir ki, məhsulun baha olmasına səbəb onların broiler şəraitində yox, fərdi təsərrüfatlarda bəslənməsidir. Biz satdıqlarımız, yəni hamısı təbii mallardır, hamısı kəndlərdən gəlir. Aksafa boyunca neçə kənd varsa, hər bir kənddən yəni gəlir. Az da olsa, çox da olsa hər kəndlərdən gəlir. Təbii çöldə hərlənən, göy ot yeyən, buğda arpı ilə bəslənmiş quşlardır hamısı. Qiymətlər keçənkindən bahadır. Alıcı qüvvəsi zəifdir. Əsasən burada Qazaxda da, Akstafada da, vəbşi bizim bu regionda hamı çalışır hindüşk alsın. Mütləq hindüşk alsın, in toyuq alsın. Ona görə ki, onun həm kebabıdır, həm bozartmasıdır. Bayram stolun üstü olanda çox yaxşı olur. Qaz və ördək əti isə keçən illə müqayisədə nisbətən aşağı qiymətə təklif edilir. Məsələn, ötən il diri halda 35-40 manat olan qaz indi 28-30 manatadır. Ördək diri halda 12-15 manatadır. Toyuğun qiyməti isə dəyişməz qalıb 10-12 manat. Bəzi alıcılar hətta ev quşlarını alıb pazarda kəsimini edib təmizlətdirdikdən sonra evə aparır. Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, Aysən Ələkbərova, İTV Xəbər, Axstafa.